Salam, əl-vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizlər üçün Miq və sertifikasiya imtahanında istifadə olunan bölmələrdən biri, natural ədədlər bölməsinə aid mövzu sınağımı təqdim edirəm. 1-ci sualımıza baxaq. Hansılar doğrudur? 670278 ədədi nə 672 yüzlük var. Deməli, ədədin tərkibində neçidən yəni, yüzlüyün olduğunu bilmək üçün ədədi 100-ə bölmək lazımdır. Biz bu ədədimizi 100-ə bölsək, bu ədəd 100-ə böləndə 6702 alınır. Deməli bu cavabımız səhvdir. İkinci 709028 ədədində 7090 yüzlük var. Bəli, bu doğrudur. Biz bunu 100-ə bölsək, bu ədədimizi 7090 dənə yüzlüyümüz olacaq. Növbəti 3-cü variant 902036 ədədinin minlik rəqəmlərindəki rəqəmlərin cəmi 11-dir. Onun minliklər sinifindəki rəqəmlər 9, 0 və 2-dir. Bəli, onları toplayanda 11 alınır. Və 4-cü, e, deməli, 302.987 ədədində 3029 minlik var. Xeyr, 302.987 dedikdə 302 minlik var. Səhvdir. Deməli, doğru cavabımız nə oldu? 2 və 3. 1-ci sualımız D variantı. 2-ci sualımız ədədin minlik mərtəbəsindəki rəqəmini 2 vahid azaldıb yüzlük mərtəbəsindəki rəqəmini isə 5 vahid az artırdılar. Ədəd necə dəyişdi? Minlik mərtəbə vahidi ədədimizin bildik ki 1000-dir. Bunu əgər 2 vahid azaldırıqsa, 1000 vuraq 2. Deməli 2000 vahid azalır. Yüzlük mərtəbə vahidi 100-dür. 5 vahid artarsa 100 vuraq 5. Deməli 500 vahid artacaq. 2000 azalır, 500 artır. Ümumi dəyişmə necə olar? 2000-dən çıxarsız 500-ü eləyə cavabımız 1500. Vahid azaldı. Çünki 2000 vahid azalmışdı. Bəyədin yanında azaldı var. Ona görə cavabımız olacaq 1500 vahid azaldı. A variantı ikinci sualımız. Keçək növbəti 3-cü suala. Deməli 92758 ədədində 7 rəqəminin mərtəbə qiyməti ilə mərtəbə vahidinin cəmini tapın. Deməli, bizim bu ədədimiz beş rəqəmli ədəddir. Burada 7 rəqəmi görürsüz, yüzlük mərtəbədə yerləşir. Bunun onda mərtəbə vahidi olacaq 100. Yüzlük mərtəbədə yerləşir, mərtəbə vahidi 100. Mərtəbə qiyməti isə tapanda biz nə edirik? Hansı rəqəmin mərtəbə qiymətini soruşursuzsa, həmin rəqəmin yerləşdiyi mərtəbə vahidinə vurursunuz. Yəni 700 olacaq. Bunun da mərtəbə ə qiyməti. Mərtəbə vahidi 100 oldu, mərtəbə qiyməti 700 oldu. Onda bunları toplasaq 100 və 700 eləyəcək 800. B variantı doğru cavabımız. 4 100-lükdə qədər yuvarlaşdırılanda 6700-ə alınan ən böyük ədədin rəqəmlərinin cəmini tapın. Ədədimizi yazaq. 6700. Bu ədədimizin yüzlük mərtəbəsindəki rəqəm 7-dir. İndi sual verəndə ki, hansı ədədi yuvarlaşdıranda 6700-ə alınır və ən böyük ədəddir? O zaman həmin mərtəbədəki rəqəm olduğu kimi qalır. Ondan sonra gələn ikinci rəqəm elə bir rəqəm olmalıdı ki, yuvarlaşdıranda həmin mərtəbənin özü qalsın. Biz bilirik ki, verilmiş mərtəbə vahidindən sonra gələn ikinci rəqəm əgər 0, 1, 2, 3 və 4 rəqəmlərindən biri olanda həmin mərtəbə vahidi yuvarlaşdıranda olduğu kimi qalır. Onda burada verilən rəqəmlər 0-dan 4-ə kimi istənilən bir rəqəm ola bilər və bu rəqəmlərin ən böyüyü neçədir? Ən böyüyü deməli 4-dür. Gələcək növbəti rəqəm 4. Və sonuncu rəqəmdə istənilən rəqəm götürə bilərik biz. Ən böyük olması üçün 9 götürürük. Deməli 6749 ədədi. Bunun da rəqəmlərinin cəmini soruşur bizdən. 6 + 7 = 13 üstə 4 gəldik. 17-nin üstə 9 gəldiyi 26. A variantı bizim doğru cavabımız. Növbəti sual. 5-ci sual. 395AB ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırsak 39600 alınar. AB ədədinin ən böyük və ən kiçik qiymətlərinin cəmini tapın. İndi baxaq. Ədədimizi yazaq 395AB. Biz bunu yuvarlaqlaşdırmışıq yüzlüyə qədər. Yüzü mərtəbəyə aid göz 5-dir. Bunu yuvarlaqlaşdırıb 3906 almışıq. İndi ən böyük və ən kiçik qiymət nə ola bilər burada? İndi 5 görürsüz 6-ya çevrilib. 5-in 6-ya çevrilməsi üçün 5-dən sonra gələn 2 mərtəbə a ən azı olmalı idi. 5 6 7 8 və 9 rəqəmlərindən bir. İndi bu rəqəmlərdən hər hansı birini biz a-nın yerinə yazsaq 5 6-ya çevriləcək. İndi ədədimiz onda nə ola bilər bizdə? 395 AB-nin əvəzinə ən kiçik, ən kiçik olması üçün 50 götürməliyik. Ən böyük olmasın üçün isə 99 götürməliyik. Cavabımız 50 və 99. Bax bu qiymətlərin cəmini soruşur bizdən. Yazaq AB-nin əvəzinə 50 və 99. Toplayanda elə 149. C variantı doğru cavab. Ə e, 6-cı sualımız üç rəqəmli ədədin sağına dörd rəqəmi yazdılar. Alınan ədədlə e, əvvəlki ədədi cəmi 6175 oldu. Əvvəlki ədədi onluqlara qədər yuvarlasdırsak nə çıxar? Üç rəqəmli ədədimiz ABC -si ədədi olsun. E, bunun də sağına dörd rəqəmi yazdılar. Sağına bir dənə dörd rəqəmi yazdılar və bu ədədlə əvvəlki ədədində abc ədədinin bir yerdə cəmi 6175 oldu. Onda açıqlamasını yazaq, hörmətli müəllimlər. ABC 4 ədədi açıqlamasını yazsaq, mərtəbə toplanan cəmi şəklində 1000a + 100b + 10c + 4 üstə gəlsin ABC-nin açılışı 100A + 10B + C = İndi bunların hamısını ə, toplasaq nə alınır bizdə 1000 1000A burada var, 100A burada var. 1100A + 100B burada var, 10B burada var. 110B üstə gəlinsin 10c burada var c burada var. üstə gəlinsin 11c. Bunların hamısı bərabərdir 6171-ə. Çünki 6175 idi, 4 də burada var. 4-ə keçirdəndə digər tərəfə 6171 qalır. İndi burada hamısının ortaq vuruğu 11-i çıxarsaq mötərizə xaricinə nə qalır? 100a + 10b + c beraberdi. 6171. İndi 6171'i 11'e bölmeyi olar. Bölsək ne alınacaq? Düşür 5 dəfə. 6 dəfə. Burada da kaldı. 11-11'e böyle düşür bir dəfə. Deməli bizim bu ədədimiz 561 ədəddir. İndi bunu onluqlara qədər yuvarlaqlaşdıranda nə alınır? Bunun onluq mərtəbəsindəki rəqəm 6-dır. 6-dan sonra gələn ikinci rəqəm 1 olduğu üçün onluqlara qədər yuvarlaqlaşdıranda 560 alınır. Cavabımız ədədi E variantı. 6-cı sualımız. Bunlar silək. Keçək e, növbəti suallara. 7-ci sualımız. Yüzlüklərə qədər yuvarlaşdırdıqda 4300-ə olan ən böyük ədədə və ən kiçiyə ədədənin cəmini tapın. Deməli 4300. Bunun yüzlük mərtəbəsindəki rəqəm 3-dür. Ən kiçik deyəndə bu 3-ü 2 ilə əvəz edirsiniz. 2-dən sonra gələn ilk rəqəm 5-dən 9-a qədər olan istənilən rəqəm ola bilər. Onda ən kiçik olması üçün 50 yazmalıyıq. Deməli ən kiçik ədədimiz 4250 oldu. Ən böyük ədədi isə 4300 3-dən sonra gələn rəqəmlər 0-dan 4-ə kimi bir də rəqəm olmalıdır, iç rəqəm. O da ən böyüyü 4-dür. Və sonrakı rəqəm də böyük olmasın üçün 49 götürürük. Deməli 4250 4349. İndi bunların cəmini soruşur bizdən. Cəmləyək. Bunların cəmini edəcəyik 8599. Baxaq. 8599 C variantı bizim doğru cavabımızdır. Keçək növbəti suallara. 8-ci sualımız. Deyir ki, 6 6 2 8 5 rəqəmlərinin köməyi ilə düzələn ən böyük 4 rəqəmli ədədlə ən kiçik 4 rəqəmli ədədin cəmini tapın. Deməli, ən böyük olması üçün ən böyük mərtəbə vahidlə başlayar rəqəmləri düzək. 8 6 5 2. Və ən kiçiyi isə 2 5 6 8 Eləyir 11220. Bir dəqiqə. 11220 eləyir hörmətli müəllimə. Cavabda ə, mexaniki səhv düşüb onu zəhmət olmasa düzəldərsiz. 11220. Bu da oldu bizim 8-ci sualımız. Keçək indi 9-cu sualımıza. 9-cu sualımız belədir. 2 rəqəmli ədədin sağına 5 rəqəm əlavə olunsa ədəd 393 vahid artar. Bu ədədimizi tapın. Deməli, iki rəqəmli ədədimiz ə abdi abunun sağına 5 rəqəmini əlavə etmişik biz. Ə e, və ədədimiz deyir 392 vahid artardı. Yəni ab əvvəlki ədəd üstə 392. Bu ab5 ədədinin mərtəbə toplamalıcəmi şəklində yazılır. Yazıq 100a 10b + 5 bərabərdir 10a + b = 392 100a burada var, 10a burada var. Bir tərəfə keçsəndə nə qalır? 90a 10b burada var, b də burada var. Üstə qələt 9b = 392, 5 də gəldi bunun yanına. 387. Eee, nə alınacaq indi? 9-u çıxardıq mötərizə xaricinə. 10a + b = 387 387-ni də 9-a böləndə 10a + b bizim bu ilə 2 rəqəmli ədədimizin özüdür, ab ədədimiz. Kök 43. Cavabımız E variantı. Və sonuncu sınağımızın son sualına baxaq, 10-cu sual. Deyir ki, üç ardıcıl tək ədədin e, cemiyi 111 dir En küçük adanın 2 misli, en büyük adanın 3 misli ne kadar küçük olar? Demek ki, ardıcıl 3 tane tek adanın en küçüğünü 2x plus 1, növbəti adad 2x plus 3, növbəti adad 2x plus 5. 3 tanesinin cemi 111'dir. Bunlar toplasaz tərəf tərəfə ne edilir? 6x üstte gəlinsin 9, bərabərli 111'e. Buradan 6x = 102-yə x də bərabərdir 17. X 17diksə ən kiçiyədəmiz 2 vurulsun 17 + 1 eləyir 35. Baxın burada 2x + 1dir də x-in yerinə 17 yazsaz 2ni vursun 17 34 + 1 35. Növbəti ədəd olacaq 37 və ən nəhayət ən böyük 9. Deyək ki ən kiçiyədən 2 misli ilə Ən kiçiyədəyimiz 35-dir. Kimisi nə edir? 70. Ən böyüyədə 3 misli. 39-un da 3 misli 117 edir. Bunların fərqini tapın deyir. Ən kiçiyədən 2 misli, ən böyüyədən 3 mislindən neçə var kiçik olar? 117-dən çıxarsız 70-i. Bərabər olacaq 47. A variantı bizim doğru cavabımız. Hörmətli müəllimlər, bununla da bu video dərsimizin sonuna gəldik. Sağ olun, Səmat Qalın. Növbəti video dərslərdə görüşənə qədər.